İndi isə daha ətraflı tanış olaq. Ölkəmizdə 5 mart bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Bu məqsədlə Gənclər və İdman Nazirliyi tərəfindən bir qrup idmançı və məşqçiyə fəxri adlar verilib. Mərasimdə dövlət rəsmiləri, müxtəlif federasiya nümayəndələri və idman ictimaiyyətinin tanınmış simaları iştirak ediblər. Tədbirdə dövlət himni səsləndirilib. 5 mart bədən tərbiyəsi və idman gününə həsr edilən videoçaq nümayiş olunduqdan sonra bir qrup idmançı və məşqçi fəxri adlarla mükafatlandırılıb. Mükafatları Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, habelə idman ictimaiyyətinin digər nümayəndələri təqdim ediblər. 10 nəfər Azərbaycan Respublikasının fəxri bədən tərbiyəsi və idman işçisi, 19 nəfər əməkdar məşqçi, 1 nəfər isə əməkdar idman ustası adı ilə təltif olunub. 5 mart bədən tərbiyəsi və idman gününün ölkəmizin idman həyatında əlamətdar hadisə olduğunu deyən Gənclər və İdman Naziri Azad Rəhimov, 25 il əvvəl ümummilli lider Heydər Əliyevin idmançılarla görüşünü xatırladı. Bildirib ki, 2005-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə bu gün ölkəmizdə idman bayramı kimi qeyd olunur. Biz bu günləri bu zalda idmançıları, məşqçiləri, hakimləri bayramla təbrik eləmişik. Fürsətdən istifadə edərək bütün idmançıları, bütün idman sevənləri də bu bayramla təbrik edirəm. Tədbir musiqi proqramı ilə davam edir.